Ayədə 5 dənə cümlə var. Ərəb dili qrammatika baxımından kişi cinsi üzərində qurulan cümlələr var, qadın cinsi üzərində qurulan cümlələr var. Bizim dilimizdə bu olmasa da digər bəzi dillərdə var. Ərəb dili belə dillərdəndir. Kişi zəmirləri başqadır, xanım zəmirləri başqadır. Ayə başlayır Bismillahirrahmanirrahim. Və qarnə fi buyutikunna. Evlərinizdə dayanın, qərarlaşın. Ayənin sonunda kunnə qadın zəmiridir. Əgər bu kum olsaydı, söhbət kişilərə gedərdi, kişilərə aid olardı. Kunnədir deyə söhbət yalnızca xanımlardan gedir. Ayənin əvvəlki, daha doğrusu Əhzab surəsi 32-ci ayəyə baxanda söhbətin Peyğəmbərin həyat yoldaşlarından getdiyini bilirik. Niyə? Çünki 32-ci ayə başlayır. Yə nisə ən-nəbi, ey Peyğəmbərin qadınları. Ləstunnə kəəhədin minən nisə. Siz başqa xanımlar kimi, digər xanımlar kimi onların özlərinə oxşar deyilsiniz. Onlar kimi deyilsiniz. Onlardan biri deyilsiniz. Onlardan biri kimi deyilsiniz. Daha düzgün tərcümə belə olar. Ayənin davamı mövzuya aid deyil deyə oxumuram. Amma 33-cü ayədə. Birinci ifadə xanım zəmiri üzərinə. Söhbət xanımlardan gedir. Evlərinizə oturun, qərarlaşın. Peyğəmbər həyat yoldaşlarına mənsubdur. Davamında buyurur. Və lə təbərrəcnə təbərrücəl cəhiliyyətül ulə. Birinci ifadə əmrdir. Yenə xanım cinsindədir. Və lə təbərrəcnə. Təbərrəcnə yəni bürc kimi, bürclər kimi parıldamayın. Bürc sözündən də adətən bürc havada ulduzlar kimi parıldayarlar. Yəni belə zinətli olmayın. Necə zinətli olmayaq? Təbərrücəl cəhiliyyətül ulə. İlkin cahiliyyət dönəmindəki parıldayanlar kimi olmayın. Yəni ilkin cahiliyyət dönəmində necə bəzənirdilərsə, siz elə bəzənməyin. Yəni Peyğəmbərin həyat yoldaşlarına aiddir. Ayə yenə də xanım zəmiri, qadın zəmiri üzərindədir. Lə təbərrəcnə. Növbəti cümlə və aqimnə salə və ətinə zəkə. Namaz qılın, zəkat verin. Yenə xanım cinsindədir. Aqimnə, ətinə. Hamısı xanım cinsindədir. Sonra buyurur və ati'nə, yenə xanım cinsindədir. İtaat eləyin Allaha və Rasuləhu və onun rəsuluna, onun elçisinə. Bura qədər ayə yalnızca xanım zəmirləri üzərində işlənir. Amma son cümlə innəmə həqiqətən də yuridullahu, Allah iradə eləyir, Allah istəyir liyuzhibə aradan aparsın, yox eləsin ən kum, siz kişilərdən. Ən kun nə demədi artıq? Qadın cinsində işlətmədi. Kişi cinsinə gətirdi. Ər-ritsə sizdən o ritsi, eybi, nöqsanı, çirkinliyi əhləl beyt, siz əhli beytdən. Bəs deməli söhbət nədən getdi? Əhli beytdən. Və yutahhirakum tathiran və sizi də pakların pak etsin və yaxud da şiddətli dərəcədə paklasın və s. O xırdalıqla işimiz yoxdur. Görürük ki, ayənin qrammatik baxımından əvvəlki cümlələri xanım zəmirindən gedirsə, ki, ərəb dili baxımından əgər söhbət bir dəstə kişidən gedirsə, kişi cinsində işlənir. Bir dəstə xanımdan gedirsə, xanım cinsində işlənir. Yox, o dəstənin içində həm kişi var, həm xanım varsa, yenə də kişi zəmirində işlənir. Allah ayənin əvvəlki cümlələrində evində otur, bəzənmə, namaz qıl, zəkat ver, Allaha, Peyğəmbərə itaat elə sözlərini mütləq xanım cinsində işlədir. Yəni söhbət yalnızca xanımlardan gedir. Amma gəlir bu ayədə ən kum deyirsə, deməli artıq burada qadınların içində də bir kişinin varlığından söhbət gedir. Yəni mütləq mənada ya deyəcək ki, Peyğəmbərin həyat yoldaşları ilə bahəm bir kişilər də var, ən azı bir kişi var. Söhbət ondan da gedir. Ya da deyəcək ki, yox, Peyğəmbərin xanımlarına dair olan fikir tamamlandı. Söhbət burada başqa kişi və qadınlardan gedir. Yəni mövzu artıq dəyişir. Yəni iki ehtimaldan birini tutmalıyıq. Mütləq mənada bu ayə Peyğəmbərin ümumilikdə xanımlarına aiddir deyə bilməliyik. Qrammatika bunu icazə vermir. Yaxşı. Biz dedik iki
iki cür tərcümə edə bildik. Birinci bu idi ki, Peyğəmbərin həyat yoldaşları və əlavə kişilər. İkinci dedi ki, yox, həyat yoldaşlarından çıxırıq, ya başqa qadınlardır, kişilərlə bahəm, orada kişilər də var. Bu birinci izah idi. Qrammatik baxımından mütləq mənada Peyğəmbərin qadınlarına, Peyğəmbərin həyat yoldaşlarına şamilliyi bilmədi. İkinci dəlil, aya başlayır fi buyutikunna, vaqarna fi buyutikunna. Buyut, beyt sözünün cəmidir, yəni evlərdə. Amma əhl-i beytə paşlıq ayəsində əhləl beyt, bir evdən söhbət gedir. Ayənin əvvəli bütün evlərə, Peyğəmbərə aid olan bütün evlərdən söhbət gedirdisə, ki, burada Peyğəmbərin bütün həyat yoldaşları şamil olurdusa, bu cümlədə bir evdən, Peyğəmbərə mənsub olan, Peyğəmbərə bağlanan bir evin əhlindən, bir evin ailəsindən söhbət gedir. Yaxşı, deməli biz bu qrammatik fərqə əsasən də evlər yox, Allah ev dediyindən rahat bir sürətdə deyə bilərək ki, burada Peyğəmbərin bütün xanımlarından söhbət getmir, Peyğəmbərə mənsub olan bir evdən söhbət gedir. Ki, bir evin əhli məsumdur, pakdır. Hətta bunu Peyğəmbərin xanımlarıdır belə desək, yenə də burada seçim etmək məcburiyyətində olacağıq. Niyə? Çünki ayənin əvvəli buyut deyib, bütün evlər deyib, amma bu sonuncu cümlədə beyt deyərək onu sınırlandırıb. Yəni o əhatəni daraldaraq bir evdən danışıb. Söhbət bir evdən gedir. Həmin ev əhli kimdir? Onlar riçdən uzaqdılar və təmizlərin təmizdirlər, tahirdirlər, pakdırlar. Yaxşı, bu ev elə bir ev olmalıdır ki, burada yalnızca xanımlardan söhbət gedə bilməz. Peyğəmbərin həyat yoldaşlarının olduğu evdə söhbət yalnızca xanımlara mənsub idi. Bu ev elə bir evdir ki, onun içərisində kişilər də getməlidir. Yəni Peyğəmbərə mənsub olan bir evdir. Orada ən azı bir xanım var və ən azı 2 kişi var. Qarışıqdır yəni. Çünki 3 və 3-dən daha çox verməli, ikili halda işləməyib ayə. Ayə bir kişi bir qadın olsaydı ikili halda da işlənə bilərdi. Hərçəndə ki, beyt sözünü ikili halda şamil etmək bu mənada çətindir, amma hər bir halda. Bəs deməli, burada Peyğəmbərə mənsub olan elə bir evdən söhbət getdi ki, bir evə mənsubdur. O bir evdə Peyğəmbərin həyat yoldaşlarına şamil olmadı. Niyə şamil olmadı? Çünki ayə məsumiyyətdən danışır. Biz Təhrim surəsi 4-cü, 5-ci, 6-cı aylara baxdığımız zaman görürük ki, Allah orada Peyğəmbərin həyat yoldaşlarının tövbə etməsini istəyir, etdikləri bir xətayı bir günaha görə. O ayədən istəyir, etdikləri bir xətayı bir günaha görə. O ayədən başa düşülən budur ki, onlar günah əhlidirlər, günah ediblər. Bu ayədən başa düşülən budur ki, bunlar məsumdular. Deməli, Peyğəmbərin heç bir xanımlarına bağlı olan ev ola bilməz. Kimdir bu ev? Məcburuq ki, təfsirə müraciət edək. Təfsir də bizi yalnızca o evə yönəldir ki, o evdə İmam Əli yaşayırdı, xanım Fatimə yaşayırdı, İmam Həsən də İmam Hüseyin yaşayırdı. Hədisə Kisa və yaxud da Kəsa buna ən gözəl dəlillərdən biridir. Eyni zamanda da hədis kitablarına baxdığımız zaman da görürük ki, Peyğəmbər bu ayə nazil olandan sonra hər dəfə sübh namazı üçün məscidə gedən zaman bu evin önündə dayanırdı və onları bu ayəni oxuyaraq ev əhlini səsləyirdi, onları özünün əhl-i beyt olduğunu adlandırırdı və o cürdə məscidə gedirək sübh namazını qıldırırdı. Bu hədislərdə də biri 3 ay sahabə deyir ki, gördüm Peyğəmbər bunu davam elədi, biri 6 ay deyir, biri 1 il deyir. Yəni müxtəlif rəqəmləri var. Bu müxtəlif rəqəmlərin də olması hədisdə ziddiyyət yaratmır. Buna görə müxtəlif rəqəmdə gəlib ki, səhabənin biri Peyğəmbəri bu halda 3 ay gördü, biri 6 ayda gördü, biri 1 ildə gördü. Çünki hər kəs Mədinədə qalmırdı. Çıxıb gedən var idi, ticarət üçün səfərləyən var idi və s. və ilə axır. Müxtəlif səbəblərdən səhabələr gördüyü qədərinə deyib. O cəhətdən müxtəlif rəqəmlər gəlir. Bəs bu ayə yalnızca bir evə şamil olur. Yaxşı, keçək başqa suallara.